veriliş Amerika Birleşmiş Ştatlarının Beynəlxalq İnkişaf Agentliyinin maliyyə dəstəyi və IREX Beynəlxalq Təşkilatının grant layihəsi çərçivəsində həyata keçirilir. Salam, hər vaxtınız xeyir olsun, dəyərli televiziya izləyiciləri. İndiki zaman proqramı mən İnqilab Şirinbəylinin təqdimatında efirdədir. Azərbaycan müstəqillik kazandıqdan sonra müstəqillik dönəmində əhalinin sosial rifahının yaxşılaşdırılması, o cümlədən ölkədə iqtisadi inkişafın sürətlənməsi üçün dövlət tərəfindən bir sıra mühüm və vacib addımlar atıldı. Bu addımların tərkib hissəsi kimi vətəndaşların sosial müdafiəsinin yaxşılaşdırılması, o cümlədən yoxsulluğun azaldılması üzrə bir sıra mühüm dövlət proqramlarının icrası və onun həyata keçirilməsi, mövcud problemlərin aradan qaldırılması üçün mühüm bir stimul rolunu oynadı və bunun tərkib hissəsi olaraq Azərbaycanda 2003-cü ildə qəbul olunmuş yoxsulluğun azaldılması üzrə dövlət proqramı çərçivəsində demək olar ki, iqtisadiyyatın bütün sahələrinin inkişaf etdirilməsi və əhalinin bütün təbəqələrinin sosial rifahının yaxşılaşdırılması istiqamətində həyata keçirilən layihələr sonrakı mərhələlərdə öz bəhrəsini verməkdə davam etdi və bunun nəticəsi olaraq Azərbaycanda yoxsulluğun azaldılması və yoxsulluq səviyyəsinin aşağı enməsi istiqamətində çox mühüm irəliləyiş əldə olundu və ən mühüm addımlardan biri kimi isə az təminatlı ailələrin sosial rifahının yaxşılaşdırılması və onların mövcud problemlərinin aradan qaldırılması istiqamətində atılan addımları qeyd eləmək olar. Bu baxımdan da ölkəmizdə dövlət tərəfindən həyata keçirilən, icrası planlaşdırılan və növbəti mərhələdə həyata keçirilən bir sıra layihələr də bu sahədəki problemlərin aradan qaldırılmasını özündə əks etdirəcək. Bizim bugünkü mövzumuz isə sosial problemlər və boşanmalar haqqında olacaq. Qeyd eləyək ki, bugün Azərbaycanda aparılan statistik rəqəmlər aparılan monitorinqlərin nəticələrinə görə son illər ölkədə sosial problemlərin sayının azalmasında emmələr müşahidə olunsa da, amma nədənsə boşanmaların sayında artım müşahidə olunur və sosioloqlar, o cümlədən psixoloqlar və digər sayının ekspertləri bunun səbəblərini müxtəlif amillərlə əlaqələndirirlər. Bizim bugünkü müzakirəmizdə isə biz sosial problemləri və boşanmalar haqqında danışıb və regionu əhatə edən bir sıra vacib məqamlara diqqət yetirməyə çalışacağıq. Odur ki, bugünkü müzakirədə iştirak edən qonaqları sizlərə təqdim edirəm. Siyahət Nəsibova, Yevlax rayon əhalinin sosial müdafiəsi mərkəzinin tənha və ahıllarla iş sektorunun müdürü. Səmaya Mehdiyeva, Bərdə rayon qeydiyyat şöbəsinin rəisi. Sizin hər birinizi salamlayıram, hoş gəlmişsiniz. Və istəyərdim ilk sualımı Siyahət xanım sizə ünvanlayım. Siz istəyərdim qısaca olaraq bugünlər Azərbaycan Respublikasında həyata keçirilən və əhalinin sosial problemlərinin aradan qaldırılması istiqamətində atılan addımlarla bağlı qısa bir məlumat verəsiniz. Əhalinin sosial müdafiəsi mərkəzi olaraq bizim yəni işimiz ondan ibarətdir ki, bizdə İki sektor fəaliyyət göstərir, ümumi sosial yardım sektoru və tənha ahıllarla iş sektoru. Tənha və ahıllara evlərində məşrəb xidməti göstərilir. Ümumi yardım sektorundan bağlı onu deyə bilərəm ki, asanlıqla ailələr üçün yəni nəzərdə tutulan bu işimiz ondan ibarətdir ki, yəni tənha asanlıqla ailələr bizə müraciət edirlər. İmkan daxilində yəni onların problemlərini həll etmək üçün diqqətlə dinləyirik. Onların problemlərini aradan qaldırmaq üçün bir sıra tədbirlər görürük. Onu deyə bilərəm ki, ən çox bizdə bax bu mövzu ilə bağlı onu deyə bilərəm ki, indi təqdim olunan mövzu ilə bağlı onu deyə bilərəm ki, doğrudan da bizdə yəni elə sənədlər baxımından sənədlər təqdim olunanda baxır ki, boşanma həddindən artıq çoxalır. Onu biz təxmini özümüzün belə məntiqi fikrimlə mən onu deyə bilərəm ki, yəni bunu da şahid olmuşam ki, elə bəlkə də bu ünvanlı yardım almaq üçün onlarda yəni elə hallar olub ki, yəni belə fakt olub ki, yəni onunla bağlı onlar boşanıblar ki, onun yoldaş haqqında gəlir istəməyək və yaxud da ki, onun yoldaşı harasa Rusiya səfərindədir, nəysə. Onunla bağlı, yəni onun yoldaş haqqında biz gəlirini ya özünü tələb eləyəndə deyir, yoxdur, ayrılmışam. Yəni belə hallara rast gəlirik biz. Çoxdur, həddindən artıq çoxdur. Bu boşanmalara çox rast gəlirik biz. Mən istəyirəm, siz bir məqama da aydınlıq gətirəsiniz. Bax, əvvəlki illərlə müqayisədə təbii ki, sizin məşğul olduğunuz tənha və ahıllarla iş sektoru belə deyək də, daha çox həmin bu sosial çətinlikləri olan, maddi durumu yaxşı olmayan bir sektorla işləyirsiniz. Bax, bunu istəyirdim bir əvvəlki illərlə müqayisə eləyəsiniz. Bax, bu kateqoriyadan olan insanların sayında artım müşahidə olunur, yoxsa azalma var?
Bilirsiniz, doğrudan bizim rayon ərazisində tənha ahıllar var. Tənha ahılların biz onlara iki məqsədə yəni qulluq eləmişik bugünə qədər. Onların bəzi ərzaq problemindən bağlı bizə müraciət edirlər, maddi durumundan bağlı müraciət edirlər. Eləsi də var ki, həqiqətən tənhadır. Yəni evlərində onlara məşğul xidməti göstərilir. Bizim sosial işçilərimiz həftədə iki dəfə, yəni qrafik üzrə təlimatda belədir ki, qrafik üzrə həftədə iki dəfə onun evində olmalılar, evlərini sərgəyə salmalılar. Yəni indi hal-hazırda biz bu işi görürük. Lap çox-çox əvvəllər ərzaq bağlaması verilirdi xarici təşkilat tərəfindən. İndi o bizdə yoxdur, xeyli vaxtı yoxdur. Amma eləsi var həqiqətən, yəni onunla bağlı müraciət eləyir, biraz xidmət göstərir, sonra görürlər ki, yəni nəsə kömək yoxdur da, yəni bununla bağlı. Var, yəni doğrudan da bizim işçilər gedirlər, kömək eləyirlər, yəni ehtiyacı olan qocalara. Maddi durumu vəziyyəti çox olan, yəni maddi vəziyyəti pis olan qocalarımız da var, tənha qocalarımız, hansı ki onlara ən çox narahat eləyən, yəni o ərzaqla bağlıdır. Pensiyalar çox azdır. Eləsi var, sosial pensiyalar, sosial pensiyanın məbləği çox azdır, yəni onunla bağlı müraciətlər olur bizə ki, mən dolana bilmirəm, mən nəsə də belə yardım verin. Belə hallar olur bizdə. Bunu çalışırıq imkan daxilində. Yəni, üzərimizə düşən vəziyyətlərin öhdəsindən gələk. Təşəkkür edirəm, çox sağ olun. Mən sizin tamaşaçıların diqqətində bir statistikanı çatdırım. Belə ki, 2010-2011-ci illərdə Azərbaycan Dövlət Statistika Komitəsi tərəfindən açıqlanan bir rəqəm var və bu rəqəmdə əsas etibarı ilə bağlanan nikahlar və sonradan xitam verilmiş nikahlar haqqında məlumat qeyd olunub və statistik məlumatda göstərilir ki, 2010-cu ildə Azərbaycanda 79.300 nikah bağlanıbdır və bu nikahlardan deməli harda 8.900 nikah demək olar ki, uğursuzluqla nəticələnib. Yəni bunlar boşanmalarla müşahidə olunubdur. Digər tərəfdən 2011-ci ildə 88.151 nikah bağlandığı halda bu nikahlardan da 10.801-nə xitam verilib və bu onu göstərir ki, həqiqətən də boşanmaların sayındakı belə deyək, artım getdikcə diqqət çəkir və bunun da səbəbləri ilə bağlı bir sıra arqumentlər, bir sıra faktlar söylənsə də, ancaq ümumilikdə söylənilən arqumentlər, gətirilən faktlar heç də tam şəkildə bu problemlərin mahiyyətini özündə əks etdirmir. Bir çox hallarda ekspertlər bunu sosial problemlərlə, digər tərəfdən psixoloji amillərlə əlaqələndirilir. Ancaq fakt-faktlığında qalar ki, Azərbaycanda son illər boşanmaların sayında artım müşahidə olunur. İstərdim, Səmaya xanım, sizə sual ünvanlayayım. Bax, konkret özünüzün fəaliyyət dairənizdə, yəni sizin xidmət dairənizdə olan mövcud statistikanı çatdırasınız. Bax, son illər konkret Bərdə rayonu ərazisində bağlanan nikahlar və xitam verilən nikahlar, bunların statistik rəqəmləri necədir? Çox sağ olun, söz verdiyinizə görə. Ümumiyyətlə, rəhbəri elədiyim Bərdə rayon qeydiyyat şöbəsində 2011-ci ilin statistik rəqəmi belə olub ki, 1875, yəni bütün cəmi rayon üzrə 1875 nikah qeyd olunmuşdur. Yəni bundan şəhər və üzrə və bir icra nümayəndəkilər üzrə, yəni cəmi rayon üzrə. Və eyni zamanda bu nikaha qarşı 204 rəsmi sürətdə boşanma qeydə alınmışdır. 2012-ci ilin yanvarın birindən, yəni bu günə kimi 644 cəmi nikah qeydə alınmışdı və hal-hazır bu günə kimi 158 də tərəfimizdən boşanma qeydə alınmışdı. Və bu, siz çox düz buyurdunuz ki, yəni bu son illərdə boşanmaların sayı həddən artıq çoxalıbdır. Bugün nikaha daxil olurlar, ən azından bəlkə də bir ay, müəyyən bir müddət keçməmiş boşanma üçün qeydiyyat şöbəsinə və yaxud da ki, məhkəməyə müraciət edirlər. Yəni, sizə məlum olduğu kimi, Azərbaycan Respublikası Ailə Məcəlləsinin 17.2-ci maddəsində birbaşa qeydiyyat şöbəsinin özündə də boşanma rəsmiləşdirir. Yəni, bu hallarda olur ki, ər-arvadın hər ikisi razı olsun, birgə uşaqlar olmasın və tərəflər arasında mübahisə predmeti olmasın. Bax, mən son günlər bir neçə ərizə götürmüşəm. Bax, bu ərizələrdən birində qaşqındım, tərəflərdən biri
səbəbini araşdırdım. Qız anasını da gətiribdi, salıb yanına gətiribdi. Bu həzə bunlar ümumiyyətlə toy olmayıbdı. Ancaq bu ailə üzü rəsmi nikah qeyd olunubdu. Bunlar üzü boşanmaq üçün ərz elə bizim şöbəyə müraciət ediblər. Səbəbini araşdırıram. Oğlanla əlaqə saxlamışam. Qız gəlib rəsmi surətdə ərizəsini yazıbdı. Səbəbini araşdırıram. Oğlanla qızın müəyyən danışıqlarda xarakterlərində uyğunsuzluq məsələsi çıxır problem ortalığa. Yəni, mən oğlanla danışdırıram, bunu da araşdırıram nədir. Oğlan tələb edir ki, əsas qızın anası, yəni bunların bu nişanlı olamaq, bunların nikahının pozulmasına elə bir ki, şərait yaradır. Yəni, bir çox anlarda bu saatları ən biz yəni öz iş metodumuzdan biz boşananlar müraciət eləyəndə istər məhkəmə qətnaməsi əsasında istərsə bizim tərəfimizə biz bütün hallarda bunun səbəbin araşdırırıq. Nədir bu boşanmanın səbəbi? Hansı tərəfdə daha çox problem olur? Yəni ən çox problemlər bu tərəf əsasən kişilər daha çox iddia edirlər ki, qızın anası elə bir ki, qız ailəsi oğlan evinə daha çox müdaxilələrin nəticəsidir. Yəni ən çox bax bu saatları yenə deyirəm, mənim apardığım yəni araşdırmalar nəticəsində ən çox bu saatlar problem məsələ belə desək qız evinin oğlan evi üzərində bir hökmranlıq məsələsi. Yəni qızlar da elə bir ki, beləcə bir növ itaətli olur, yəni valideynlərin sözündən, təsirindən çıxa bilmir. Baxın, mən sizə dediyim faktda, hələ toylar olmayıbdır, amma qaşqın olduqlarına görə rəsmi nikahdan qeydiyyatdan keçiblər ki, ev alsınlar. Yəni, burada qız özü də ali təhsilli həkimdir, Bərdərə Diagnostika Mərkəzində harasa bir işləyir. Amma yəni, bu qız yəni, oğlanla, hansısa telefonda oğlan buna bir söz deyibdir, bu bir sözə görə bu oğlanı bağışlamır. Çünki bu nikah toy olmamışdan, belə desək, toy olmamış bu qız üçün boşanmalıdır. Yəni, belə faktlar çoxdur. Məsələn, boşanmanın digər səbəbləri, yəni siz dediniz ki, bir çox amillər irəli sürürlər. Əlbəttə, boşanmanın səbəbləri daha çoxdur. Yəni, bunu bir neçə qruplara bölmək olar, qruplaşdırmaq olar. Məsələn, burada var ailə daxili münaqişələr nəticəsində olan boşanmalar. Yəni, ər-arvad arasında olan problemlərdən irəli gələn boşanmalar olur. Gəlin qaynənə münasibətindən olan nəticəsində boşanmalar olur. Gəlin birdən deyir ki, tutaq ki, mənim yoldaşımla narazıyam, tutaq ki, qaynənəm məni yola vermədi. Yəni, elə faktlar olubdur. Qaynənəmə görür ki, mən o evdən məcburam, çıxam, gedəm. Yəni, bizdə belə faktlar olur. Yəni, bunlar hamısı mən dediyim elə bir ki, reallıqlardır. Yəni, hamısı mənim o vətəndaşlarla söhbət əsasında gəldiyim nəticələrdir, qənaətlərdir. Yəni, olur qısqançılıq zəminində boşanmalar. Yəni, ər-arvadı qısqanır və yaxud da ki, arvad əri qısqanır. Yəni, bu qəbildən də daha çox elə bir ki, boşanmalar olur. Yəni, indiki halda da, məsələn, bir boşanma faktı var idi. Mən arada söhbət elədim. Qaynənə dedi ki, gəlinimin, üzr istəyirəm, yastığının altından 6 dənə mobilli telefon çıxardıblar. 6 dənə mobilli telefon. Yəni, belə çıxır ki, üzr istəyirəm, bu gəlin, bu evə gəlin gəlsərəm, onun başqa kontaktlar var, başqa əlaqələr var. Bunun da üstü açılandı ki, bu ailə boşanmalıdır. Məsəl üçün, sərxoşluqdan irəli gələn, məsələn, narkomaniya nəticəsində, məsələn, ər narkomandır, qadın üçün məcburdur ki, bu boşanmanı reallaşdırsın. Məsələn, bir çox hallarda, məsələn, qadındır, məsələn, uşağını hər cür maddi əziyyətlərə dözür, uşağını təmin edir, məsələn, kişilərin çox üzr istəyirəm, qazanç dalınca üz tuturlar, güya gedirlər ursiyyətdə pul qazanmağa. Amma əksinə, orada pul qazanmırlar, daha da əksinə, orada düşürlər müəyyən bir devrəyə, müəyyən bir çevrəyə. Məsələn, mən bu yaxınlarda harasa heç bir neçə ay olar. Məsələn, getmişəm Bərdədə məşhur Günəş Şadlıq evi var. Orada nikahı qeyd eləmişəm. Oğlan Rusiya vətəndaşı olubdur. Qız da yerli Lənbəran kəndinin də sakinidir. İndi bu yaxınlarda birinci qızın atası gəldi mənə müraciət elədi ki, bəs belə də indi qızı biz boşaltmaq istəyirik. Mən demək heç təzə köçəydi. Heç o belə deyək, o cihazın qırmızısı açılmırdı. Niyədir? Və deyir, orada qızımı orada oğlan döyübdü, belə desək, zorakılıq göstəribdi. Qızın üzü, gözü, nə vəziyyətdə orada qız, belə desək, gücün canım qutarıb gəlib bura. İndi oğlan tərəf gəlibdi, oğlan atası müraciət edir ki, bəs belə-belə. İndi oğlum hələ oradadır, gəlsə bunu məhkəməsiz boşaya bilərsin. Dedim, bəli, eləyərəm, oğlan özü bura gəlmə şərtidir. İndi oğlanın atasına sual verirəm, nədir səbəb, problem nədir? Deyir, qız orada nəm güya ki, oğlanın sözünə baxmır, güya ki, başqa kimlənsə telefon əlaqəsi var. Yəni, belə-belə desək, çox belə xırdaçılıqla, yəni heç nədən ailələr dağılmağa doğru gedir. Yəni, burada da
İndi yine uşaq olmayanda indi hər öz canı belə desək qurtarır. Amma uşaq olanda, yəni bu da bütün məzərbə həm psixoloji cəhətdən, həm maddi cəhətdən uşaqlara dəyir. İndi xanım çox düz buyurdu. Bir çox hallarda, yəni mən öz müşahidələrimi deyirəm, boşanmaların əksəriyyəti, yəni boşanmalarda süni artım da var. Yəni, sual verə bilərsiniz, nəyə görə? Yəni mən bunu fikrimi əsaslandırıb deyə bilərəm. Ona görə ki, birinci xanımın buyurduğu kimi, indi bu saat hamı müəyyən o ünvanın sosial müdafiəni, müəyyən dövlətin verdiyi imtiyazlardan istifadə eləmək məqsədi ilə bu addımları atırlar. Boşananda da aliment tələbində olmurlar. Güya ki, kişi aliment vermir, bu qadın tamamilə köməksiz və imkansız bir vəziyyətdədir. Buna dövlət himayə eləməlidir. Hər düzü üzr istəyirəm, oturur evdə gözdür ki, ayın axırı arvad ünvanı sosial müdafiəyə pulu gedib çıxardıb, bu öz üçün yaşayacaqdır. Bir çox hallarda da mənim yəni düz indi bu qaşqın problemi dövlətimiz, cənab hörmətli prezidentimiz bu istiqamətdə çox böyük işləri görür. Yəni qaşqınların bütün problemlərin həlli istiqamətində yəni cənab prezidentimiz çox böyük yəni işlər görür, addımlar atır və bu gündə onların hər bir təminatı olunur. İstər evindən, istər onların bütün kommunal xərclərlə bərabər. Bununla bərabər yəni bizdə insan psixologiyasında daha çox nə isə əldə eləmək, daha çox nə isə nail olmaq biraz psixologiyası var. Yəni insanlar daha bütün o təminatlara qani olmayaraq yenə də müəyyən təminatlara can atırlar. Və müşahidələrim əsasında şəxsən söyləyim, mən özüm bilmişəm ki, bu boşanma formalıdır. Nəyə görə? Qaşqındır. Bunlar elə bir ki, indi məsələn, müəyyən qaşqınlar üçün dövlət xətti ilə evlər tikilir. Ər-arvad boşanırlar. Güya ki, bunların xasiyyətlərə uyğun gəlmir. Yəni, ər yerlidir, xanım məcburi köçkündür. İndi o məsələ, yəni sırf qaşqınların özü də, bax, məndə bu yaxınlarda boşanma oldu. 50 neçə təvəllüd kişi qadın gəldilər, müraciət elədi, hər ikisi Laçın rayon qaşqını, ərizələrini götürdüm. Dedim, siz bu yaşda niyə boşanırsınız? Yəni, 7 yaşına çatmayan uşaqları yoxdur, yəni yuxarı həddədir. Həzi nəvələr də var. Və heç vaxt xasiyyətimiz uyğun gəlmir. Yəni bizdə də qanunçuluqda belədir. Yəni biz vətəndaşın, yəni o çox o, məsələn, bizim vəzifəmizdə əgər problem məsələ yoxdursa, yəni sənədlər qaydasındasa biz o ərizəni götürməliyik. Amma öncə biz ona deyə bilməliyik ki, bu boşanma formalıdır. Yəni mən özüm öz daxili hissiyatımla bildim, yəni bu boşanma formalıdır. Yəni, bir ay vaxt verdim, yəni qanunda bizdə bir ay vaxtdır. Bir ay vaxtdan sonra gəldilər, yenə deyirəm, əgər bu ər-arvad arasında ziddiyyət varsa, bunlar bir-birinə aqressivdirsə, bir-birinə belə desək, düşməndirlərsə, nəzir hər ikisi mehribancasına gəlir zaqı şöbəsində, boşanır mehribancasına da çıxıb gedirlər. Yəni, istərsəməz bu belə bir fikir yaradır ki, formal boşanmalar da boşanmaların sayına təsir edir. Bir də ki, siz dediyiniz ikinci bir məsələ, bəli, yerli oğlandır, qaşqın qızdan müraciət edibdir, ailə nikahı, rəsmi nikahı daxil olubdur. İndi məlum olur ki, hətta ki, qaşqınlar üçün ev tikilir. Bu qız qaşqın kimi ayrı olmalıdır ki, bu bir otağı, tək bir qadın kimi bir otağı əldə eləsin. Fakt bu yaxınlarda mən müraciət edirdim, şəxsən mənim öz tanıdığım, öz kətçimdir, gəlib ziyanıma. Bəs mənə bir işdə kömək edir, nədir? Bəs elə öz aramızda bu oğlanla qızı boşaqla ev verir, evi alsın, ondan sonra bunu kim biləcək ki? Dedim, sana elə gəlir, bu qanunu, bu nikah bağlanıbdır, uşaqları da var. Bunu sən edirsən, get məhkəmədə elətdirirəm. Yəni, mən o cür boşanmanı edə bilmərim. Yəni, bu cür, yəni, bunu en qədər bu misallar gətirmək olur. Daxı ki, belə desək, qanunu bir 10 boşanma olursa, məsələsi deyirəm. Bunun 5-i 100% ciddi səbəblərdən də 5-i isə süni şəkildə boşanmalar. Çox sağ olun, təşəkkür edirəm. Siyahət xanım, mən istəyirdim, siz həm bir ziyalı kimi, bir vətəndaş kimi münasibət bildirirsiniz. Həm də çalışdığınız sahənin təmsilçisi kimi. Sizcə sosial problemlər, maddi imkansızlıq, maddi problemlərin olması nə dərəcədə bu boşanmaları xarakterizə edir, nə dərəcədə bu boşanmaları yol açan amil kimi götürülə bilər? Mən elə bu məsələ ilə bağlı bir də onu deyə bilərəm ki, o Rusiyada yaşayan Azərbaycanlı ailələr var. Onlardan da şahidə tanıdığım ailə var ki, hansı ki Rusiyadan gəlirlər bura, burada da boşanırlar. Burada Azərbaycan vətəndaşı da gəlir, burada boşanır. Kim mən orada Rusiya vətəndaşlığını qəbul edə bilim subay kimi?
bu hallarda sönü artıma. Onun şahidi olmuşam ki, hansı ki ailəsini burada saxlayır, özü boşanır, ailəsini burada saxlayır, keçir özü Rusiya vətəndaşlığına. Səhət xanımın öz sözünə müdaxilə kimi deyə bilərəm. Yəni, Səhət xanım çox düz buyurdu, mən onu da qeyd edəcəkdim. Bir amildə ən çox böyük təsir amillərdən biri də ən çox odur. Yəni, belə desək, indi biz bu auditoriyada, biz burada hansısa bir devlətin, onun siyasətin əleyhinə getmirik. Ancaq diyor, yəni orada belə bir qayda qoyublar. Azərbaycan vətəndaş, əgər Rusiya vətəndaşlığın qəbul eləmək istəyirsə, sən üzr istəyirəm, subay olanlar heç, bunlar subaylara hər hansı bir rayonun qeydiyyat şöbəsi kağız verir ki, tutaq ki, Flantiyasın, Flantiyasın, Bərdə rayon qeydiyyat şöbəsində rəsmi nikah qeydiyyatı yoxdur. Yəni, biz bunu yoxlayıb, cavab veririk ki, yoxdur. Yəni, bu vətəndaş o sənədi orada aparıb, nə iş görəcək, bu onun özünün şəxsi işidir. Yəni, xanımın düz buyurduğu kimi, yəni biz o qədər faktlarla müraciət edirlər. Mənim elə orada biz qeydiyyata vətəndaşlıq almaqdan ötəri, elə burada bir dənə formanlı, yəni bax, elə məsələlə əlaqədir bizə çox müraciət edirlər. Burada da yenə deyirəm, iki faktı. Əgər dediyim faktlar yoxsa, yəni biz o dövlətin qanunları var, yəni ailə məcəlləsi var, əgər vətəndaş boşanma üçün müraciət edirsə, 70 yaşında çatmış uşağı yoxsa, mübahisə predmeti yoxsa, biz onun ərizəsini qəbul eləməliyik. Bilirik ki, bu formanlıdır. Yəni biz onun qarşısını da ala bilmərik. Çünki vətəndaş deyir ki, mən boşanıram, mən istəmirəm. Amma yəni biz bilirik ki, bu nədən və nəyə görə lazımdır. Uşaq olanda bütün hallarda bu məsələlər birbaşa məhkəmədə həll olunur. Yəni, ümumiyyətlə, xanım buyurduğu kimi, 150% boşanmaların artıran yenə səbəblərdən bir amildə Rusiya və bizim Azərbaycandan çörək dalınca, özümüzün Azərbaycan torpağının gözəl, belə desək, dolanışığı, yəni cənab prezidentimiz hər cür şərait yaradır ki, cavanlar işləyinə təmin olursa. Bütün bunlara baxmadan yenə cavanlarımız Rusiyaya çörək pul qazanmaq ardınca gedirlər. Amma biz əksinə gedib orada pul da qazanmırlar, düşürlər müəyyən belə deyək, təsirlərə, çoxunun aqibəti də məlum olur ki, rəğzunə ya orada başına nə iş gəlir, ya məhkum olunur, ya da ki, başqa cür həyatına son qoyulur və son anda da bunları fakt qarşısında qoyurlar. Əgər bizim devlətin vətəndaşı olmaq istəyirsənsə, sən gedib ailənin uşağını atıb, belə desək, onu bir o bir adı verir. Gəlib orada kimdənsə başqa bir xanımın nikaha girməyəm. Sən başqa bir, belə desək, Nini ilə, Natasha ilə özür istəyirəm, nikaha daxil olmalısan. Burada müəyyən bir siyasət də var. Yəni, mənim də bu başqa cür siyasətdənsə də, burada bir siyasət odur ki, ümumiyyətlə, Əli, Natasha ilə gedib nikaha daxil olanda, ola bilər o Natasha'nın təsirindən çıxa da bilər, çıxmaya da bilər və müəyyən bir dövrdə o Natasha'da özür istəyirəm, bir dənə evlat da dünyaya gətirir. Bəli, orada demografik faktorlar var digər. Burada bir neçə görsə qazanır, həm bunu orada özünün vətəndaşı eləyir, üstəgəl özünün də müəyyən iki qüvvəsi, digər tərəfdəndəki əhalisinin sayını artırır. Və buradakı belə desək, Gülsənəm də, Fatma da qalır ki, ərim gedib Rusiyətə. Mənə pul göndərəcəkdir. O da pul göndərmir. Bax, bu yaxınlarda faktdır. Cavan ailədir, iki uşağı var idi. Doğum haqqında şəhadətnamədə deməli müəyyən səhvlik var idi, müraciət düzəltməyə. Maraqlandım, nəyirsən, hara gedirsən, dedi, bəs ərim Rusiyətdədir, işləmişəm orada bir Rusla. Nəsə, nikaha girəcəkdir. Deməli, bu uşaqları sənətləşdirib, başarılı oğlu gedir, Rusiyətə kişinin dalınacaq. Gör, bizim qadınlarımızın vəziyyətinə baxdın, ancaq, üzr istəyirəm, kişinin arxasınca, iki uşağın da, özə yayı və hapı iyi olaydı, dedim, özün getirən yazıqdır, bu uşaqlar aparıb, yayın görür, sən ələ taşı eləyəsən, nə bilirsən, o kişi orada səni nə cür qarşılayacaqdır, sənin, məsələn, gəlməyən nələ reaksiya verəcəkdir, sən bu iki uşağına gedib qalasın o ortalıqda. Yəni, çox düz buyurdu xanım, bizim boşanmaların əksəriyyətində süni amillərin təsiri daha böyükdür. Və mən indi bir az kənar olsa da, maddi amili mən əsas kimi götürmürəm. Mən bunu qətiyyətlə də deyirəm. Çünki boşanmaya gələn, qətinamə əlində gəlir, murad girir içəri. Baxırsan, üzr istəyirəm, qadının geyiminə, keçiminə, bəlkə də ən maddi təminatlı adam o cür geyinmir. Əgər bu maddi imkansızlığa görə boşanır, üzr istəyirəm, o geyimi hardan alıb geyinir? Yəni, mən onu əsas hesab eləmirəm. Əsas burada, bax, bu cür amillər və üstə gəl, indiki bəzi gənclərimizin, istər qadınlarımızın, istər tərəfindən müəyyən gənc oğlanlarımızın müəyyən yüngül həyat tərzinə meyilliyi, bu internetə daxil olurlar, müəyyən amillər bunların elə bir ki, dünya görüşünün, ailəyə baxışında müəyyən elə bir ki, mənfi amillər yaradır. Yəni, bunlar biz düzdür, Azərbaycanın özünün
qədim dövlətdir. Bizim özümüzün özünə məxsus xarakter, adət və ənənələrimiz var. Və biz bu adət ənənələrdə tapdalaya bilməliyik. Yəni, bugün demokratiya, müasirlik o demək deyil ki, biz istədiyimiz kimi hərəkət edirik və ailəyə də o cür münasibət göstərəcəyik. Yəni, deyirəm, biz müasirliyi qəbul eləməliyik. İndi özümüzün daxili qayda qanunlarımız, maddələrdə riayət eləmək şərtidir. Təşəkkür edirəm. Səhət xanım, mən yenə istəyərdim o bayaq əvvəlki suala bir də münasibət bildirəsin. Xanım vurğuladı və özünün arqumentlərindən əsaslandırdı ki, bugün sosial problemlərin olması, maddi imkansızlıq heç də ailələrin boşanmasına mühüm rol oynamır. Təbii ki, sizə də bir sosial müdafiə mərkəzi olaraq o tip insanlar müraciət edir. Siz necə düşünürsünüz? Həqiqətən mi maddi imkansızlıq bu boşanmaların sayının artmasında mühüm faktora çevrilə bilər? Elə deməzdim. Ki, yəni, imkansızlıq olur. Elə ailə var ki, o imkansızlığa dözür. Yəni, mən şor olsun, necə deyim, biri el içində dediyimiz kimi, şor olsun, amma ailəmdən bir yerdə olum. Yəni, elə ailələr də var. Elə ailələr də var ki, maddi durumu çox yaxşıdır. Doymur, yəni, bu var, dövlətdən doymur, ailəsindən ayrılır, ailə də qalır pis vəziyyətdə. Ailəsinə deyir ki, mən bayaq dediyim kimi, gedim mən Rusiya vətəndaşlığını qəbul edeyim, maddi durumumuzu daha da yaxşılaşdıraq. İndi yoldaşı da, uşaq da icazə verir, gedirlər. Amma pis nəticələrlə əldə olunur, yəni gəlirlər. Elə 5 uşaqla, 6 uşaqla bizə yəni, müraciət edənlər var ki, mən bunlara baxa bilmirəm, mən neyim? Yəni, rəsmi boşa, eləsi də var ki, heç rəsmi boşanması yoxdur, onun yoldaşını tələb edirik. Bizim yəni, tələbimiz odur ki, yəni, tələb, sənət baxımından deyirəm, yəni, tələbimiz odur ki, sənətləri düzgün təqdim elə, biz sənin işinə baxaq da. Yolda, deyil, mən yoldaşımı tapa bilmirəm ki, ondan sənət alım. O, bizim sənətlərin içində elə bir etibarnamə deyilən bir şey var, notar üstə geri təsdiq olmalıdır ki, ailəyə düşəcək yardımı, yəni, yoldaşı, həyat yoldaşına. Biri o birinə yəni, etibar eləməlidir də. Yəni, o da yoldaşını tapa bilmir ki, gəlsin etibar eləsin o uşağa. İnansız çox-çox pis vəziyyətdə olan ailələr bizə müraciət edirlər. Belə deyiləsi mümkün olmayan bir ailələrdir. Elə çox pis vəziyyətdə yaşayan ailələrdə hansı ki müraciət edirlər, o sənədə görə biz onların öhdəsindən gələ bilmirik də, yəni o işə baxa bilmirik. Digər tərəfdən istəyərdim bu ünvanlı sosial yardımlarla bağlı. Çünki bugün ölkədə belə bir fikir formalaşıbdır. Mediada da daha çox müzakirə mövzusudur. Necə deyərlər, loru şəkildə desək, yerindən hər duran elə tez əlinə bir-iki dənə sənət toplayıb, hamısı qaçır sosial müdafiə mərkəzlərinə ki, biz burada mütləq ünvanlı sosial yardım almayıq. Və təbii ki, dövlət tərəfindən və sizin aidiyyəti üzrə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən təsdiq olmuş xüsusi qaydalar var, əsaslama var və bunun əsasında idarə həmin o şəxslərin ən ağır maddi durumunda olan, maddi imkansız olan insanları qəbul edir. Bax, bu ailələrin seçilmə prosesində nə dərəcədə sizin idarə belə deyək də, daha çox şəffaf işləməyə çalışır? Çünki əhali adətən o amillərdən istifadə edib, müəyyən mənada bir konkret deyək də, sizin idarədən, yəni sizin idarənin timsalında təbii ki, bütün rayonlarda fəaliyyət göstərən sosial müdafiə mərkəzlərindən şikayətçi olurlar, nazirliyə müraciət edirlər, hətta bura televiziyaya xeyli sayda müraciət edənlər var. Bax, bunlar hansı faktorlar əsasında, hansı belə deyək, meyarlar əsasında siz bunları aydınlaşdırıb tam şəkildə, necə deyirlər, ünvanlı şəkildə onlara yönləndirə bilirsiniz? O bizim üçün çox asan bir, yəni təlimata uyğun çox asan bir yol seçə bilirik biz. O ailə sənədlərini təqdim eləyir. Tam şəkildə təqdim etdikdən sonra biz onu qəbul eləyirik və elə adından məlum olduğu kimi yaşadığı ünvana gedirik. Gedirik evlərdə aşkar eləyirik. Hətta elə aşkar olunub ki, ailə boşanma ilə də, amma yoldaşın yanındadır. Bizə də müraciət eləyib. Yoldaşını göstərmir. Ailə tərkibində yoldaşını göstərmir. Gedib elə bir şahid olmuşuq. Bir dəfə getmişik, tapmamışıq. Yəni deyirlər, biz yəni deyiblər, məlumat veriblər ki, bunun yoldaşı var. Bir dəfə ev tapmamışıq, ikinci də ev tapırıq. Rəsmi boşanması var, ancaq bir yerdə yaşayırlar. Yəni biz ünvanla, onu demək istəyirəm ki, ünvanlara gedirik, yoxlayırıq, astanlıqlı ailələr içindən seçirik. Hansı uyğundursa, yəni onlara biz kömək eləyirik imkanımız daxilində. Çox sağ olun, təşəkkür edirəm. Hörmətli tamaşaçılar, biz qısa bir fasiləyə ayrılırıq. Daha sonra proqramımız davam edəcək. Veriliş Amerika Birləşmiş Ştatlarının Beynəlxalq İnkişaf Agentliyinin maliyyə dəstəyi və IREX Beynəlxalq Təşkilatının qrant layihəsi çərçivəsində həyata keçirilir. Veriliş Amerika Birləşmiş Ştatlarının Beynəlxalq İnkişaf Agentliyinin maliyyə dəstəyi
ve IREX Beynəlxalq Təşkilatının grant layihəsi çərçivəsində həyata keçirilir. Proqramımız devam edir. Bir daha diqqətinizə çatdırım ki, bizim bugün müzakirə etdiyimiz mövzu sosial problemlər və boşanmalardır. Təbii ki, bu həm sosial problemlər, həm də boşanmalar bunlar bir-birinə zəncirvari şəkildə bağlıdır. Çünki bir çox hallarda boşanma hallarının meydana gəlməsində sosial faktorlar önə çəkilir. Ancaq bizim indiyə qədər apardığımız müzakirələrdə ekspertlərimizin söylədiyi fikirlərdən və onların təcrübəsindən, onların gündəlik iş fəaliyyətində rast gəlinən amillərə diqqət yetirsək, heç də boşanmaların hamısının sayında, boşanmaların sayının artımında ki, sosial faktorlar o dərəcədə mühüm rol oynamır. Burada müəyyən mənada əxlaq faktorları, o cümlədən psixoloji amillər və digər süni belə deyək, yararlanma halları var ki, bugün boşanmaların sayının artmasına müəyyən mənada təsir göstərir. İstəyirəm növbəti sualda Səmayə xanım, sizə ünvanlayım. Çox vacib və maraqlı məqamlara toxundunuz. Bax, qeyd elədiniz ki, vətəndaş yəni müraciət eləyir. Artıq sizin necə deyirlər, tam şəkildə onun o boşanmasının nə dərəcədə belə deyək, səmimi olması, həqiqətən də bu ailə başçıları arasında konfliktin olması, yəni bu boşanmanın səbəblərinin əsaslı şəkildə olmasını müəyyən eləmək üçün əlinizdə elə bir monitorinq imkanları yoxdur. Hı. Çünki qanunvericilik konkret olaraq sizə əsas verir ki, vətəndaş müraciət elədisə, hər iki tərəf müraciət elədisə, artıq sizin müvafiq qaydada ya o sənəd məhkəməyə getməlidir, ya da qeyd elədiyiniz kimi o müəyyən qanunvericiliyin tələbləri çərçivəsində siz özünüz də boşanmaya, belə deyək, o nikaha xitam verə bilərsiniz. Siz necə düşünürsünüz? Bəlkə həmin bu amillərin aradan qaldırılması üçün qanunlarda bir boşluq var. Hüquqi baxımdan bəlkə buna yenidən baxmaq lazımdır ki, bu tip süni boşanmaların qarşısı alınsın. Bəli, mən bunu ümumiyyətləmişəm, mən laf özüm elə bir şəxsi fikrimdir. Bunun üçün boşanmaların, bəli, qanunlarda indi müəyyən dərəcədə ola bilər ki, humanistik yumşaqlıq var. Bu nöqtəyi nəzərindən şəxsən mən belə hesab edirəm ki, boşanma qaydaların, şərtlərin biraz çətinləşdirmək lazımdır. Düzdür, bu digər tərəfdən götürülə bilər ki, biz demokratik hüquqi bir dövlətdə yaşayırıq, vətəndaşın hüququn məhdudlaşdırırıq. Amma digər tərəfdən fikirləşmək lazımdır ki, indi açıq real danışaq da, məhkəmənin qapısını çirəndim ki, vəkillər vətəndaşı tez çəkir otağa, bir tez ərizə yazır. Mən bunu vəkillərin, bizim rayon vəkillərinin özünə də açıq-açıq deyirəm. Deyirəm ki, bunu vətəndaşı, laftar ki, vəkil ərizəsini yazır. Yəni, birinci növbədə çalışmaq lazımdır ki, yəni bu ailəni bəlkə də üzürsəm, kişi də axşam istənibdir, tezdən durub gəlir məhkəməliyə. Vəkil də tez bir ərizəni yazır, tez aparır, üstün dərkənar yazdırır. Yəni, müəyyən bir-iki aydan sonra deyir ki, boşanma reallaşır. Yəni, söhbət odur ki, burada boşanma qaydaların biraz elə bir ki, çətinləşdirmək lazımdır ki, vətəndaş elə hər bir halda boşanma üçün müraciət edə bilməsin. Bakın, düzdür, xarici dövlətlərdə biz birdən onların belə çək kinolarından görürük ki, nə dərəcədə elə bir ki, boşanma bir çətin biraz proseduradır. İndi qanunda var, Azərbaycan Respublikasının Ailə Məcəlləsində bu nikah bağlanır və yeni qanunda olan yeniliklərdən biri də bundan ibarətdir ki, nikaha daxil olan şəxslər nikah rəsmi qeydiyyatından sonra notariusa müraciət edib nikah müqaviləsi bağlaya bilərlər. Yəni, bunda mahiyyəti nədən ibarətdir? Nikah müqaviləsi odur ki, nikaha daxil olan şəxslər bəri başdan ər-arvad öz aralarında gələcək əmlakları üzərindən pay, mülkiyyət hüquqları müəyyənləşdirirlər. Yəni, kimə nə pay düşəcək? Əsas boşanmadan sonra məhkəmələrdə ən çox problemin məsələlərdən biri də əmlak mübahisələridir. Nəzir, burada məsələn, gəlinin ər evinə, gəlin köçür qaynatanın evinə. Ərin adına heç bir ev yoxdur rəsmi surətdə. Sabah bu ailə dağılır, qadın boşanır, qadının bir və yaxud bir neçə uşağı var. Uşaq da məhkəmənin qətnaməsini verilir ananın himayəsinə. O zaman yaxşı, bu iddia qaldırır məhkəməyə və mülkdə var. Belə bir sual çıxır ortalığa. Bu qadın bu iki uşağı və yaxud bir uşağı götürdü ərinin evindən getdi. Atam onu qəbul eləmir. Ər də deyir ki, mənim adım ev yoxdur, kişi bunu evdən çıxardır, qaynata çıxardır. Yəni, bütün hallarda, burada elə bir qadının bir hüququ var, evdə yaşamaq hüququ. Hələ onu da baxır, hansı şərtlər daxilində təmin eləmək. Yəni, bu da məsələn, tutaq ki, elə qadın var ki, bunun atası da yoxdur, qardaşı da yoxdur. Bu, boşandır. Yəni, bu qadın bir uşaqla gedib harada qalmalıdır? Yəni, belə bir problemli məsələlər də var. Yəni, burada elə bir ki, boşanmada bütün hallarda, yəni elə bir ki, qadınların və uşaqların elə bir ki, zərb altında qalır. Onların hüquqları tam şəkildə tam belə təsbit olunmur. Hüquqları müdafiə olunmur onların. Uşaq, dediyim deyirəm,
Kadındır, bunun atası da yoktur, kardeşi de. Bu yaxınlarda yine de mavi gəlin müraciət eləmişdi uşağının doğum haqqında təkrar sədəmi alırdı. Dedi, mən verirəm məhkəmiyə, kardeşim məni dedi, atamın evindən çıxardır, ata yoxdur. Dedim ki, bu ata mülkündə kardeş oturdu, bu da boşanıbdı gəlin. İndi bu gəlib ata mülkünə, gəlin deyir, məni qoymur evə. Bak, bu kadın ne eləməlidir? Yani kadının kanunda ümumiyyətlə bu boşanmalar, boşanmaların qaydaları, sonraki mərhələləri, məsələn, məhkəmə qətnamə verdi ki, filankəsin, filankəsin arasında filanınca da bağlanmış nikah qeydiyyatı pozulsun. Yani, gəldi qeydiyyat şöbəsinə bizə bir də boşanma haqqında şadəməni verdi. Yaxşı, bundan sonraki məsələlər kadın qalır ki, belə desək, qapılarda. Yani, bütün boşananları ata qardaş döşünə çəkib himayə eləmir ki. Və bu da öz növbəsində yenidə müəyyən məndə sosial problemə yol açır. Problemə gətirir, əbəli. İndi burada elə bir üzləşdiyi kimi çətinliklər var. Əlbəttə çox problemlər çıxır. Çox sağ olun, minnətdaram. Yenə Siyahət xanım, bu sualım sizə ünvanlanacaq. Belə ki, bugün vətəndaşların müəyyən mənada sosial problemlərinin həlli üçün, o cümlədən müvafiq idarə olaraq sizin idarəyə müraciətləri, təbii ki, hər kəs müraciət etdiyi, üst tutduğu ünvandan bütün müraciətçilərin hamısı razı qayıda bilməz. Burada normaldır ki, müəyyən mənada bir qrup insanlar narazı qalacaq, kimlər sözlərinin hüquqlarının bərpa olunmaması, tanınmaması kimi arqumentlərlə çıxış edəcək. Bax, bugün siz necə düşünürsünüz? Məmur-vətəndaş münasibətlərindəki problemlərin özü nə dərəcədə sosial problemlərə, sosial ədalətsizliyə yol açır? Müraciət edən vətəndaşlar arasında həqiqətən, necə deyim, biz bir məmur kimi təlimata uyğun onu başa salırıq. Vətəndaşdır da, eləsi yaşlı da var içində, qoca da var, cavan da var, başa düşmür. Başa salırıq. Deməli, elə olur ki, bir vətəndaşla bir saat davam edir bizim danışığımız. Biz onu başa sala bilmirik ki, mən təlimata uyğun deyirəm də bunu sənə, sən ona cavab verməlisən. Yəni, biz dediyimiz suallara cavab verməlisən ki, biz sənin işinə baxa bilək. Deməli, elə ailələr var ki, cavanlar oturur evdə, qocanı göndərir ora ki, elə bilir ki, biz bu qocaya görə bu işə baxacaq da. 70 neçə yaşlı qoca da dayanıb qarşımızda, sözsüz biz bunu cavab verməliyik də, bunu dinləməliyik. Deyir, mən xəstəyəm, gələ bilmirəm. Deyirəm ki, ailə tərkibində cavan adam da var, onlardan biri gəlsin də bura. Yox, o da gələ bilmir, o mən göndərir, özü gəlmir. Biz belə problemlərlə qarşılaşırıq, o da bizə mane olur, yəni saatlarla, bir vətəndaşla, inarsız birdən elə olur ki, bizə müraciət, 30 nəfər birdən dayanıb bizim qarşımızda, onlara cavab verməliyik. Yaşlı da var, bayaq dediyim kimi qoca da var. Bunların hərəsində biz nə qədər danışmalıyıq ki, bizim iş saatımız qutarsın. Deməli, elə olur ki, bir saat danışırıq, o birisi orada danışır ki, yox, olmaz belə, mən də dinləməlisiniz. Bax, bugün misal çəkim, nasıl gərgin gəlmişdim mən bu verilişə. Saat 9-dan 1-ə kimi dayanmadan vətəndaşa bugün cavab vermişik. Başa düşən də var, düşməyən də var. Başa düşmürlər ki, mən bunlara təlimata uyğun cavab verirəm. Hətta aidiyyat üzrə müraciət etməyən vətəndaşlar. Düzdür, eləsi var ki, heç, yəni uyğun deyil də bu. Vanlı yardımla bağlı bunun gəlişi heç uyğun deyil. Yəni, sizin səhətlərinə özü. Başa sala bilmirik ki, bu uyğun deyil də sənə. Yox, bəs mən neyim, mənim xəstəm var, mənim evdə borcum var, harasa neyim. Bax, belə yəni, çətin işləyirik indi bu dəqiqə biz. Səhət xanım, siz necə düşünürsünüz? Bəlkə, təbii ki, sizin idarə o dərəcədə böyük bir işçi heyəti yoxdur. Müraciətçilər həddindən artıq çoxdur. Bax, bu zaman mütləq medianın imkanlarından yararlanmaq lazımdır. Televiziyadan vətəndaşların maarifləndirilməsi üçün müraciətlər edilməlidir. Ən azından növbəli şəkildə sizin işçilər media qurumlarına müraciət edə bilər, yəni əməkdaşlıq edə bilər. Digər tərəfdən qəzet vasitəsilə düzdür. İndi Azərbaycanda qəzet oxuyan nə yazıq ki, azdır. Amma yenə də elektron medianın imkanlarından yararlanmaq olar. Bax, bu amillərdən istifadə siz necə düşünürsünüz? Vətəndaşların maariflənməsinə və sizin işinizin yüngülləşməsinə, təbii ki, siz də aidiyyat üzrə digər işlərinizi effektiv həyata keçirməsinə yardımcı ola bilər. Bizdə sənədlərin qəbulu indi elektron variantla başlamışıq. Yəni, hələ ki, bir nəfər bizə müraciət edib elektron variantla, o ərizələrin qəbulu elektron variantla. O bizə kömək eləyə bilər. Amma siz elektron variantla göndərir sənədi. Onun sənədində çatışmamazlıq olur, biz təzədən ona geri cavab veririk də ki, sizə bu sənəddə çatmır. O bir də bizə göndərir elektron variantla sənədini. Yazışmalar yəni belə uzanır. İndi o hələ bir proqram şəklindədir olmağına o elektron variant. İndi bu variantı yəni gücləndirsək
baxa bilər, bilə bilərik də, o bizə kömək edə bilər ya yox. Çox sağ olun, minnətdaram. Səmaya xanım, istəyərdim, bu əslində bizim praktikamızda rast gəlinən bir şeydir. Elə yeri gəlmişkən də bir hüquqşünas olaraq istəyərdim bu suala sizdən cavab alım. Xarici vətəndaşının ailə qrup, Azərbaycan xanım, xarici vətəndaşının ailə qrup, nikah müqaviləsi bağlanıbdır Böyük Britaniyanın Middlesbrough şəhərində, amma xanım öz soyadındadır. Və bugün xanım həmin o xarici vətəndaşın soyadını keçmək istəyir, yəni onun soyadını qəbul eləmək ki. Bax, bu prosedur necə həyata keçirilməlidir? Ümumiyyətlə, xarici vətəndaşlarla yerli Azərbaycan vətəndaşları nikaha daxil olanda, ümumiyyətlə, nikaha daxil olan şəxs, yəni bizdə ailə məcəlləsinin 33-cü maddəsində göstərilir, nikaha daxil olarkən oğlanın soyadını qəbul eləmək qadının hüququdur. Yəni, bu oğlanın soyadını hansı vətəndaş olmasından, hansı devlətin vətəndaşı olmasından asılı olmayaraq, nikaha daxil olan, nikah qeyd olunan zaman qadın, öz familiyasında da qala bilər, nikaha daxil olduğu oğlanın soyadını da götürə bilər. Müstəsna hüququdur. Bəli, və eyni zamanda öz familiyasında qalıb, iki familiyanı birləşdirə də bilər. Yəni, bu birbaşa ailə məcəlləsində göstərilən hüquqlardır. Yəni, qadını heç kim məcburi qaydada əmr elə bilmək üçün, imeyini sən oğlanın familiyasına keçməlisən və yaxud da ki, öz familiyanda qalıb. Yəni, bu onun hüququdur. Bundan istifadə eləmək onun səlahiyyətinə aiddir. Qaldı sizin suala cavab, yəni əvvəl nikaha daxil olan zaman qəbul eləməyibsə, sonradan eləmək. Bizdə deməli 12 May 2011-ci ildə Nazirlər Kabinetinin qərarı oldu. Buna cənab prezidentin fərmanı əsasında deməli Nazirlər Kabinetinin adın, ata adının, soyadın verilməsi və dəyişdirilməsi qaydalarının təsdiq edilməsi haqqında. Həmin qanuna əsasən vətəndaş 18 yaşına çatdıqdan sonra özünün adını, atasının adını və soyadının dəyişdirilməsi haqqında qeydiyyat üzrə, yəni qeydiyyatda olduğu yaşayış yeri üzrə qeydiyyat şöbəsinə müraciət edə bilər. Və eyni zamanda əgər nikaha daxil olan xanım, nikah daxil olan qeyd olunan zaman ərinin soyadını qəbul eləməyibsə, o da sonradan, bax, bu ümumi qaydalar üzrə, yenidən ərinin soyadını götürmək üçün qeydiyyatdə olduğu qeydiyyat şöbəsinə ərizə ilə müraciət edir. Orada da aidiyyatlı sənədlər toplanır və sonra polis şöbəsinə, həmin rayonun polis şöbəsinə göndərilir, rəy verməkdən ötər. Yəni, bu rəy də ondan ibarətdir ki, ola bilər ki, həmin soyadını dəyişən vətəndaş axtarışda ola bilər, hər hansı bir cinayət etmiş olardı. Müəyyən o qanunun tələblərinə riayət olmaqla o yoxlanandan sonra elə bir ki, qeydiyyat şöbəsi tərəfindən onun adını və yaxud da soyadını dəyişdirməsi haqqında şəhadətnamə verilir və ona uyğun olaraq vətəndaş gedib digər sənədlərini dəyişə bilər. Yəni, istər xarici vətəndaş olsun, istərsə də yerli Azərbaycan vətəndaş olsun. Bəli, dediyim kimi, yəni bu qadın o kişinin soyadını qəbul eləmək istəyirsə, nikah vaxtı eləməyibdir, nikahdan sonra bunu istəyir ki, eləsin, bəli o ümumi əsaslar üzrə soyad dəyişmək qaydasında bu məsələni həll elətdirə bilər. Çox sağ olun. Sonda istəyərdim, Siyahət xanım, siz vətəndaşlara artıq proqramınız sona çatmaq üzrədir. Siz çalışdığınız idarənin fəaliyyəti ilə bağlı sizə müraciət edən vətəndaşlara ünvanlayacağınız hansısa bir fikirləriniz varsa, bir sözləriniz varsa, buyurun efir vasitəsilə deyin, heç olmasa sizin orada müəyyən məndə işləriniz asanlaşsın. Vətəndaşlara onu demək istəyərdim ki, o idarəyə gələndə düşünüb gəlsinlər. Bu ünvanlı yardıma bunun ehtiyacı var ya yox. Bir dənə onu çox istəyərdim ki, o vətəndaş özü düşünüb gəlsin. Ehtiyacı olan da gəlir, müraciət eləyir, olmayan da müraciət eləyir. Bəs bu konkret sizin öz sahənizlə bağlı, tənha və ahıllarla bağlı nə deyərdiniz? Çünki var belə insanlar var ki, bu günləri həqiqətən də onun kənara çıxma imkanları yoxdur, tənhadır, yaxud da yaşlıdır, müəyyən xəstəliyin daşıyıcısıdır. Bax, bugün o insanlara nə dərəcədə onların dəqiq araşdırılıb ortaya çıxması, onlara köməkdarlıq olunması istiqamətində nə kimi işlər görülür? Biz onları küçən vəkilləri, məclis idarə sahələri vasitəsindən bizə birdən haradasa bir təşkilatdan xəbər verirlər. Yəni, onların vasitəsindən biz onları öyrənib tapa bilirik. Belə ki, hansı bir evdəsə tənha varsa, o idarənin nömrəsini mi tapır deyir, ya sahə küçən vəkili mi deyir, biz gedib araşdırırıq, yerində qeydiyyata alırıq. Yəni, o işdə bizdə problem yoxdur da. Yəni, demək olar ki, bu tənha ahıllarından bilirsiniz, həm də elə bir ki, Allah tərəfindən belə humanist kömək mi deyim, nə deyim, belə necə deyim, fikrim, necə çatdırım sizə.
yani borç bilirik de biz otellara gidip bakmağa doğrudan yani bakmayarak ki ona göre bize meyakı verilir. Yani ona göre yok. Ümumiyyətlə elə bir ki rahatlıq tapırıq. Hər hansı bir tənha ahalın hansısa bir dərdinə şərik oluruqsa onun yani bizden xahiş elədiyi əməllərə, sözlərə, suallarına mı cavab verə biliriksə özümüzdə çox rahatlıq tapırıq. Yani Allah qarşısında da yani özümüzü rahatlıq hiss edirik. Çok sağ olun, teşekkür ederim. Son sualımı size ünvanlayacağım. Bugün aile daxili zorakılıq. Tabii ki burada aile daxili zorakılıq deyəndə təkcə kadınların zorakılığa məruz qalmasına söhbət gelmir. Burada uşaqların zorakılığa qalması var. Hətta bir çox hallarda kişilərin zorakılığa məruz qalma halları var. Yəni, ümumilikdə bu aile zorakılığı anlamında istəyərdim bunu cavablandırasınız. Bax, bu boşanmaların sayında aile daxili zorakılıq faktorları nə dərəcədə rol oynayır? Çox düz buyurdunuz. Yəni, bu boşanmalarda əsas çox dedim, ailə məişətdir zorakı. Bir çox hallarda boşanmalarda kadın və yaxud da əri tərəfindən daimi təhqirlərə məruz qalır. Mən bir fakt deyim. Mən deməli, Laçın rayonundan məcburi köçkündür. Bərdə rayonun ərazisində məskunlaşıbdır. Güloğla kəndin ərazisində. Deməli, bu kadın ərin öldürübdür. Nəyin üstündə? Deməli, bunlar bunun yoldaşı, yani bu da bir kadına karşı o zorakılığın başka bir mədəni formasıdır. Yani bunun özünün bir neçə evladları, bir neçə evladı var. Deməli, bu kadın türmədən çıxmayan yanıma gəlmişdi. Buna da, deməli, bana da ailə kadın uşaq problemləri komitəsindən Cəmilə xanım zəng elədi, yanına bir kadın gələcəkdi, buna köməklik eləyəcəm. Mən dedim, bəli, gəlsin, nə imkanı mən buna kömək eləyəcəm. Deməli, bu kadın indi şəxsiyyət vəsiqəsi almalıdır, bunun doğum haqqında şərtnaməsi yoxdur. Bunun ancaq məhkəmə qaydasında bərpa olunur. Nə zaman kömək elədim, bu aldı. Mən o kadınla ünsiyyətdə olanda onu ətraflı danışdırdım. Yəni bu bunun yoldaşı, bunun məsələn bu cür ailəsi, uşağı ola-ola, üzr istəyirəm, başqa bir kadınla qeyri buna ailə münasibətlərində olur. Üstə gəl deməli kənar yerdə indi bu nə eləyir özü bilər. Üstəgəl həmin kadını götür gətir evə, bu kadını özünün evdəki, özünün qanunu, nicahdan olan ailəsinə, yəni bunların, necə deyim, ona belə desək də, bir təhqir edici hərəkətlər, bunu ediyyətimizə tutar ki, bizə bunu qulluq eləcələr, necə, bunu elə, onu elə, yəni artıq bu kadın... Mənəvə psixoloji təzik edəm. Bunu elə bir ki, indi bu psixoloji cəhətdən, yəni bu kadını elə bir vəziyyətə çatdırıb ki, yəni kadını da götürüb, evdə yəqin ki, varmış dostlar, deməli götürüb həmin kadını da, özellikle həmin kadını da hamiliymiş. Həmin kadın üstəcə kişini də öldürmüşdü. Ona 12 il iş vermişdir. Yəni 9 ilinə qədər çəkmişdir. Elə bir ki, cəzasının qalan hissəsini çəkməkdən azad olmuşdu. Və onu elə bir ki, gəlmişdir onu sənədləşmək işinə. Yəni burada, bir dəzirin, kadının kişilərdə də bəyin belə kadınlara qarşı, onu istər ailədə uşaqlara qarşı belə hallar olur. Yəni burada elə bir ki, yəni bu zorakı bizdə bu yaxınlarda Ağdaş rayonunda zonanlı konfrans keçirildi və biz də mən və o cümlədən Bərdər rayonundan bir neçə nəfər nümayəndə kimi orada iştirak edirdik. Ailə Qadın Uşaq Problem Komitəsindən gəlmişdilər. Yəni orada bir neçə xanım, yəni Sədaqət xanım və bir neçə nümayəndə. Yəni orada da sırf mövzu bax bu mövzu deyildi. Ailə məişətdə zorakılığı ilə əlaqədar idi. Yəni, əlbəttə, məsələn, zorakılıq o demək ki, burada kadına qarşı, istək kişiyə qarşı psixoloji zorakılıq ola bilər, maddi cəhətdən zorakılıq ola bilər, yəni başqa cür zorakılıqlar, yəni zorakılığın növləri çoxdur. Uşaqlara qarşı zorakılıq var. Məsələn, uşaq da az yaşlıdır, valideyn bunun, məsələn, məktəbə getməlidir, oxumalıdır, valideyn bunu cəbir edir, get bazarda, nə bilim, simiskasat üzrəm, alver elə, göy sat, göyərti satına. Yəni, bu cür, məsələn, kadındır, ali təhsillə oxuyub işləməlidir, məsələn, kişi deyir ki, yox. Sən işləməli deyirsən, mən nə cür deyirəm, tutaq ki, el olmaz. Yəni, bu da qadın haradasa onun hüququnun pozulması, ona qarşı belə desək, psixoloji bir zorakılıqdır. Yəni, bütün bunlara qarşı mən belə söyləyirəm ki, birinci növbədə əhali içərisində, istər mətbuatda, istər televiziyada, yəni bu cür verişlər vasitəsilə geniş təbliğat üçün hüququ maarifləndirmə işini gücləndirmək lazımdır. Yəni, əsas bu səbdədir ki, yəni insanların psixologiyasında müəyyən elə bir ki, bir dəyişiklik olsun. Çox sağ olun. Mən sizin hər birinizə təşəkkür edirəm. Bugün proqramımıza gəldiniz, iştirak elədiniz. Və tamaşaçıların diqqətini çatdırmaq istəyirəm ki, bizim bugün müzakirə etdiyimiz mövzu sosial problemlər və boşanmalardır. Və təbii ki, aparılan müzakirələr zamanı bir çox vacib məqamlara diqqət yetirdi. Bir çox vacib məqamlar ətrafında müzakirələr apardı. Və əsas etibarilə bugün vətəndaşların istər sosial problemlərdən uzaq olmaq, istər sosial problemlərinin həlli üçün, digər tərəfdən boşanmaları və boşanmaların səbəbləri ilə bağlı maarifləndirilməsinə, onların məlumatlandırılmasına ehtiyac var.
Aslında biz bu programa bir neçə rayondan da qonaqları dəvət etməyi planlaşdırdıq. Ancaq bəzi hallarda üzürlü və üzürsüz səbəblərdən burada iştirak edənlər olmadı. Ancaq məmurlar bir şey anlamalıdırlar ki, onlar bugün əslində öz işlərini, öz vəzifə borçlarından irəli gələrək vətəndaşların maarifləndirilməsi, məlumatlandırılması üçün onlar medianın imkanlarına və xüsusilə televiziyanın imkanlarından yararlanmalıdır. Əks halda onların fəaliyyət sahələrində bir çox problemlərlə üzləşirlər və bu da öz növbəsində vətəndaş-məmur münasibətlərində bir sıra ziddiyyətli amillərə, ziddiyyətli faktorlara yol açır. Bugünkü müzakirələrin ümumi nəticəsi olaraq onu deyə bilərik ki, bugün bəli, Azərbaycanda ildən ilə boşanmaların sayında artım müşahidə olunur. Ancaq heç də bu boşanmaların sayının artmasının arxasında sosial problemlər və maddi imkansızlıq dayanmır. Bütün hallarda vətəndaşların özləri də müəyyən mənada süni faktorları irəliyə gətirməklə, süni faktorlara istinad eləməklə və müəyyən mənada dövlətin həyata keçirdiyi bir sıra layihələrdən, bir sıra belə deyək, hardasa müəyyən mənada o inzibati imkanlardan yararlanmaq üçün süni boşanmalara və süni şəkildə nigahların xitam olunmasına yol açılır. Bütün hallarda biz vətəndaşları bu kimi məsələlərdən, bu kimi amillərdən uzaq durmağa çağırırıq. Proqramımız isə sona çatdı. Növbət həftədə görüşənədək. Veriliş Amerika Birləşmiş Ştatlarının Beynəlxalq İnkişaf Agentliyinin maliyyə dəstəyi və IREX Beynəlxalq Təşkilatının qrant layihəsi çərçivəsində həyata keçirilir.